Salam, hər vaxtınız xeyir olsun. Bu videoda Güvənli Nəşr olan 9-cu sinif buraxılış imtahanına hazırlıq test kitabçasında səhifə 180-də olan məsələlərin izahını verəcəm. Mövzumuz çevrədir. 56-cı tapşırıqda B çevrənin mərkəzi A və C toxunma nöqtələri D bucağı 60 dərəcə olarsa bizdən B bucağını soruşur. Deməli, burada bu D bucağı AD və DC toxunanların arasında qalan bucaqdır. Biz bilirik ki, toxunanların arasında qalan bucaqla həmin toxunanların bu çevrədən ayırdığı qövsün cəmi 180 dərəcə olmalıdır. Yəni, D bucağı ilə AC qövsünün cəmi 180 dərəcə olmalıdır. Və biz buradan AC qövsünü tapa bilərik ki, 180 dərəcə çıxılsın D bucağı. D bucağı da 60 dərəcə olduğuna görə, deməli, AC qövsü 120 dərəcədir. Burada B bucağı mərkəzi bucaqdır. AC qövsünə söykənən mərkəzi bucaqdır. Ona görə B bucağı ilə AC qövsünün dərəcə ölçüsü eyni olacaq. Bir-birinə bərabər olacaq cavabımız 120. Bunu başqa bir yolla, bax burada deyərsiniz ki, bizə 90 dərəcə bucaqlar verilib. Bu nəyə lazımdır? Bax bu bucaqlar. Bax burada 4 bucaqlı yaranıb. Bax, bu iki bucağı 90 dərəcə, bu bucağı 60 dərəcə. Biz bilirik ki, 4 bucağının daxil bucaqların cəmi 360 dərəcədir. Bunu buradan da tapa bilərik. 360-dan digər 3 bucağın cəmini çıxmaqla B bucağını tapa bilərik ki, 120 dərəcədir. Yəni, hər iki üsuldan eləmək mümkündür. Növbəti 57-ci tapşırıqda AB və AC toxunanlardır. BYC bucağı 25 dərəcədir. AB və AC toxunanlar olarsa, BAC bucağının dərəcə ölçüsünü bizdən soruşur. İndi burada, bax bu daxilə çəkilmiş bucaqdır, BYC. Daxilə çəkilmiş bucaq söykəndiyi qövsün yarısına bərabər olur. Onda BC qövsünün dərəcə ölçüsü neçə olacaq? 25-in 2 misli, yəni 50 dərəcə olacaq. Burada X toxunanlar arasında qalan bucaqdır. Onda toxunanlar arasında qalan bucaqla onun çevrədən ayırdığı qövsün, yəni BC-nin cəmi 180 dərəcədir. Və buradan X-i tapa bilərik biz. 180-dan çıxırıq BC-nin dərəcə ölçüsünü 50 və 130 dərəcə olur. X bucağının dərəcə ölçüsü. Doğru cavab A variantı. Növbət 58-də O mərkəzi çevrədə BAC 20, daha doğrusu BCA. Bax, bu bucaq 20 dərəcə. BAC bucağı, bax bu bucağın dərəcə ölçüsünü bizdən soruşur. Deməli, burada bu toxunandır, bu isə mərkəzdən keçən kəsəndir. Biz toxunanla mərkəzdən keçən kəsən arasında belə bir əlaqəni bilirik ki, toxunanla mərkəzdən keçən əmrə gətirdiyi bu A bucağı ilə onun çevrədən ayırdığı, bax bu BD qövsünün cəmi 90 dərəcə olmalıdır. BD qövsünün dərəcə ölçüsünü buradan tapa bilərik. Bax, bu daxilə çəkilmiş bucaqdır. Daxilə çəkilmiş bucaqdır. BD-yə söykənən. Və onda BD-nin dərəcə ölçüsü daxilə çəkilmiş bucağın 2 mislinə bərabər olacaq. 2 vursun 20, 40 dərəcə olacaq BD-nin dərəcə ölçüsü. Onda biz buradan A-nı tapa bilərik ki, 90 dərəcə çıxırsın 40 dərəcə. Yəni, 50 dərəcəyə bərabər olacaq. Doğru cavab D variantı. Növbəti 59-da deyir, o çevrənin mərkəzi BAO 10 dərəcə, BCO 30 dərəcə olarsa alfanı bizdən soruşur. Deməli, burada ilk əvvəl, bax, bunun uzantısını çəkirəm. Bax, bu cür A-nın uzantısını çəkdim. Bu, açıq bucaqdır, təbii ki, 180 dərəcədir. Yəni, bu qövs, 180 dərəcə mərkəzi bucağa söykünən bu qövs 180 dərəcədir. Bu daxilə çəkilmiş bucaq 10 dərəcədirsə, onun söykəndiyi bu qövs 2 misli olacaq, yəni 20 dərəcə. Daha sonra bu ümumi bura 180 dərəcə idi axı. Bu hissə 20 dərəcədirsə, onda yerdə qalan digər bax bu hissə 180-dən 20 çıxanda 160 dərəcə olacaq. İndi digər bir hissəni, bax bunun uzantısını çəkirəm. Bax bu da açıq bucaqdır, elə. Bu açıq bucaqdırsa, deməli buradan bura nə qədər olmalıdır? 180 dərəcə olmalıdır. Mən hansı hissəni bilirəm? Bax bu daxilə çəkilmiş bucaqdır, 30 dərəcədirsə, onda, bax onun söykəndiyi bu qövs onun 2 misli, yəni 60 dərəcə olacaq. 60 dərəcə ora, 20 dərəcə bura, bura ümumi 180 dərəcə olmalıdır. 60-20 buradadırsa, bura nə qədər qalır? 180-dən 60-dan 20-nin cəmini çıxıram, burada 100 dərəcə qalır.
Bu hissəni tapdımsa ki, 100 dərəcədir, onda, bax, bu tərəfdə açıq bucaqdaxı. Onda deməli, bu qövs də 180 dərəcədir. Bu qövs 180 dərəcədirsə, bu hissə 100 dərəcədirsə, bu AC-yə düşür 80 dərəcə. AC 80 dərəcədirsə, alfa bucağı, alfa burada da, alfa bucağı AC qövsünə söykənən mərkəzi bucaqdır. Yəni, söykəndiyi qövsün dərəcə ölçüsünə bərabər olacaq və 80 dərəcə olacaq. Doğru cavab 59-da D variantı. Baha, indi 60-a. 60-da o çevrənin mərkəzi AO 4 cm, yəni radiusumuz 4-dür. AOC bucağı, AOC, bax bu bucağı verib 45 dərəcə. Olarsa, BMC qövsünün, bax bu qövsün uzunluğunu bizdən soruşur. Deməli, bura 45 dərəcədirsə, bax, bu ümumi 180 dərəcə olmalıdır. Onda bunun qonşusu olan bu hissəni biz tapa bilərik. BOC bucağını. BOC bucağı bərabər olacaq 180 dərəcə çıxılsın 45 dərəcə. Yəni, 135 dərəcə. Bu, BMC qövsünün söykəndiyi bucaq 135 dərəcədir. Onda BMC qövsünün uzunluğunu tapmaq. Qövsün uzunluğu düsturu pi r alfa böl 180 dərəcədir. Pi radiusumuz 4-dür. Onsuz da veribdir. Alfa 135 dərəcədir. BMC qövsündən söykənən bucaq. Bölünsün 180 dərəcə. İxtisarlara baxsaq. Deməli, 4 ixtisar eləsək 180-də 1 burada qalar, 45-də burada qalar. Burada 5 ixtisar eləsək 9 burada qalar. 135-i 5 ixtisar eləsək, deməli 27. Bunu da 9-a ixtisar eləsək 3 dəfə. Yəni 3 pi. Deməli, qövsün uzunluğu 3 pi-dir. Doğru cavab C variantı. Növbəti 61-ə baxsaq. 61-də AD qövsünü 70 dərəcə CB qövsünü 50 dərəcə verib və alfanı istəyib. Bax, bu vətərlərin, yəni kəsişən iki vətərin arasında qalan bucaq, iti bucaq, buradakı qövslərin cəminin yarısına bərabər olur. Yəni, 70 üstə gəl, 50 bölünsün 2-yə. 120 böl 2, 60 dərəcə olacaq. Doğru cavab D variantı. Növbəti 62-də deyir ki, AB və AD çevrəyə toxunanlar, AB və AD çevrəyə toxunanlar, C nöqtəsi isə çevrə üzərindədir. BC CD-yə bərabərdir. Olarsa və ACB 125 dərəcə olarsa, A bucağının dərəcə ölçüsünü bizdən soruşur. Deməli, ABC 125 dərəcəlik bucaqdır. Bu 125 dərəcəlik bucaqdır. Burada B bucağı 125 dərəcədirsə, D bucağını da 125 dərəcədir. Çünki bu tərəflər, vətərlər bir-birinə bərabərdir və bu bərabər vətərlər çevrədən bərabər qövslər ayırır. Yəni, bu da aydındır ki, D bucağı ilə B bucağın dərəcə ölçüləri eynidir. C bucağına da bir alfa desək, C bucağına bir alfa desək, C daxilə çəkilmiş bucaqdır da, onda onun söykəndiyi bu BD qövsü 2 alfa olacaq. BD qövsü 2 alfadırsa, BD qövsü AB və AD toxunanlarının çevrədən ayırdığı qövsdür. Biz bilirik ki, toxunanların çevrədən ayırdığı qövs ilə bu toxunanlar arasında qalan bucağın cəmi 180 dərəcədir. Buradan onda alıram ki, A bucağı 180 dərəcə çıxılsın 2 alfaya bərabərdir. Artıq mən A bucağını, C bucağını, B bucağını və D bucağının dərəcə ölçüsünü bilirəm. Bu 1, 4 bucaqlıdır burada. Bax, A, B, C, D 4 bucaqlısının daxili bucaqların cəmi 360 dərəcə olmalıdır. Toplayaq. A bucağı, B bucağı, C bucağı və D bucağının dərəcə ölçülərini toplayıb 360-a bərabər edirəm. A bucağı 180 dərəcə çıx 2 alfa. B bucağı alfa, C bucağı 125 dərəcə, D bucağı da 125 dərəcə. Bərabərdir 360-a. Burada mənfi 2 alfa üstə gəl alfa eləyir, mənfi alfa. 125-in üstünə 125, 250. 180-in üstünə 250 gəlirəm, 360-dan çıxıram.
100 əşyanın üstünə 250 gələndə 430. Bu da edir. Mənfi alfa bərabərdir. 360-dan 400 çıxanda mənfi 70. Alfa da bərabərdir. 70 dərəcə. Alfanı tapdım ki, alfa 70 dərəcədir. Bizdən A bucağına dərəcə ölçsün istəyir. A bucağı 180 dərəcə çıxılsın 2 alfaydı. 180 dərəcədən çıxıram 70-i 2-yə vuranda 140 dərəcəni və tapıram ki, A bucağın dərəcə ölçüsü 40 dərəcədir. Doğru cavab D var yəni. Baxalım indi 63-ə. Növbəti 63-də AB bucağını 100 dərəcə verib. Bax, bu bucağı 100 dərəcə verib. Bizdən AMB qövsündən AMB fərqini dərəcə ölçsün istəyir. Bu mərkəzi bucaqdır AOB. Söykənliyi qövs dərəcə ölçüsü ilə eyni olur. Yəni AOB 100 dərəcədirsə AMB də 100 dərəcədir. Tam çevrə 360 dərəcədir. Əgər AMB 100 dərəcədirsə, onda AMB-nin dərəcə ölçüsü 360-dan 100-ə çıxanda 260 dərəcədir. Fərq isə olacaq 260-dan 100-ə çıxacağın olacaq 160 dərəcə. Doğru cavab E variantı. Növbəti 64-də. O mərkəzli çevrədə BC toxunanı AB vətərinə bərabərdir. Bizdən ACB bucağını istəyir. Bax, bu bucağı istəyir. Deməli, təbii ki, bu bucaqla, çünki A, B, C bərabər yanlı olduğuna görə, bunlar bir-birinə bərabər olduğuna görə, A bucağı ilə C bucağın dərəcə ölçüsü bir-birinə bərabərdir. İndi bu A, B, C daxilə çəkilmiş bucaqdır. Onda bunun söykəndiyi bu qövs 2 misli olacaq. Yəni 2 alfa olacaq. BD qövsü olacaq 2 alfa. BD qövsü BC toxunanı ilə mərkəzdən keçən AC vətərinin, kəsəninin daha doğrusu arasında qalan bucaq, ayırdığı bucaqdır çevrədən qövsdür. Onda biz bilirik ki, toxunanla mərkəzdən keçən kəsənin arasındakı bucaq ilə bu çevrədən ayırdığı qövsün cəmi 90 dərəcə olur. BD qövsünün dərəcə ölçüsünü bilirəm ki, 2 alfadır. Yerinə yazıram. Onda buradan olur 3 alfa bərabərdir 90 dərəcə. Alfa olur 30 dərəcə. Bizdən A, C, B-ni istəyir. A, C, B alfa idi axı. Onda deməli ilə A, C, B bucağı 30 dərəcəyə bərabərdir. Doğru cavab C variantı. Növbət 65-də A, B və A, C toxunanlar. Bunlar toxunanlardır. BAC bucağı bölünsün BCD bucağı 2/5-dir. BAC. BAC budur. BDC. BDC də budur. Onda BAC-yə 1-2 x. Buna da 5 x deyə bilərəm. 1 x mütənasibliyəm sağa götürsəm. BAC bucağının dərəcə ölçüsünü bizdən soruşur. Deməli, burada BDC daxilə çəkilmiş bucaqdır. Onda söykəndiyi qövsün yarısına bərabərdir. Deməli, bura 10x-dir. Bura 10x-dirsə, tam çevrə axı 360 dərəcədir. Onda bura, yəni B, bura bir N desək, BNC qövsü nə olacaq? 360 dərəcə çıxılsın 10x olacaq. Və biz bilirik ki, toxunanlar arasında qalan bucaq ilə bu toxunanların çevrədən ayırdığı qövsün dərəcə ölçüsünün cəmi 180 dərəcəyə bərabərdir. Toxunanlar arasında qalan bucaq 2x, bu qövsün dərəcə ölçüsü 360 dərəcə çıx 10x bərabərdir 180 dərəcəyə. Buradan 2x-dən 10x-dən mənfi 8x bərabərdir. 360 da digər tərəfə keçirsək, 180-dən 360 çıxanda mənfi 180. X da bərabərdir. 180-i 8-ə böləndə 2, 16, 20-nin də içində 2 dəfə, o da 5. 22.5 olur. X-ın dərəcə ölçü. Bizdən BAC-ni istəyir. BAC axı 2x idi. 2x idi. Deməli, 2-ni vururam 22.5-ə və alıram ki, 45 dərəcəyə bərabərdir. BAC bucağı. Doğru cavab D variantı. Və 66 da bu qaydada belə. BAC-ni verib, BAC ilə BDC-nin nisbətini 1/3 verir. Onda bu x-dirsə, bu 3x-dir. Bizdən BAC-ni istəyir. Bu 2x-dirsə, bunun söykəndiyi, mən BDC daxilə çəkilmiş bucaqda, söykəndiyi qövsü 2 misli olacaq, 6x olacaq.
Onda tam çevre 360 dərəcə olduğuna görə bu digər qövs, BNC qövsü 360 dərəcə çıxılsın, 6x olacaq. Və A bucağı ilə bu toxunanların çevrədən ayırdığı BNC qövsünün cəmi 180 dərəcədir. Bu, yəni qaydadır. Burada A bucağı X-dir. BNC qövsü 360 dərəcə çıx 6X-dir. Bərabərdir 180 dərəcəyə. X-dən 6X-dən mənfi 5X bərabərdir. 180-dən 360 çıxanda mənfi 180. X də bərabərdir 180-i 5-ə böləndə 36 dərəcə. BAC bucağı elə X idi da. Yəni elə 36 dərəcə olacaq. Doğru cavab C variantı. Belə səhifə 180-də olan məsələlərin izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.